Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev döyüş zamanı müdafiənin ön xəttində olarkən qəhrəmancasına şəhid olmuş General-Mayor Polad Həşimovun anası Səmaya xanım və Polkovnik İlqar Mirzayevin oğlu Elvinlə telefonla danışıb. Dövlət başçısı şəhidlərin ailə üzvlərinə dərin hüzünlə başsağlığı verib, onlara Allahdan rəhmət və səbir diləyib. Prezident İlham Əliyev qeyd edib ki, vətən uğrunda həlak olmuş hərbi qulluqçularımızın qəhrəmanlığı heç vaxt unudulmayacaq, onların qisası alınıb və alınacaq, qanları yerdə qalmayacaq. Səmaya Həşimova və Elvin Mirzayev Prezident İlham Əliyevə telefon zənginə və başsağlığına görə minnətdarlıqlarını bildiriblər.